Deyirəm köpək oğlanın pulu. Azərbaycanda açmadığı qapı yoxdur da. Məsələn, götürək bu Zülfüqarlı qardaşlarını. Vaxt var idi, hardasa 2011-2012-ci illərdə bunların əllərində nə var idi? Aldılar, verdilər Ramiz Mehdiyevin kürəkəninə. Bu kimi özləri idarə elədilər. Sonra Ramiz Mehdiyev vuruldu. Vurulandan sonra bunlar pullarını təzədən Azərbaycanda rüşvətlərini verdilər. İndi olublar Azərbaycanda ən hörmətli adamlardan, ən vesti adamlardan biri. Görün nə qədər onlar da şərəfsizlik eləyir ki, fəhləni belə işdən çıxardanda fəhlənin maaşına göz dikirlər. Məsələn, bir qardaşımız var. 18 aydır özü qazi atasıdır. 18 aydır işdən çıxarılıb. İndiki günəcən onun yerdə qalan 18 aylıq maaşı verilməyib. Məhkəmələrdə süründürülür. Baxanda deyirəm ki, bax bu hakimlər utanmır, bunlar xəcalət çəkmir. Axı, bu Mustafa Sandalı toyuna gətizdirən, oğlunun toyuna gətizdirən biri Mustafa Sandalı Qaraqaş gözünə aşıq olub gəlməyib ki, aşıqsı ondan 1 milyon pul götürüb də gəlib. Və buradan da mən Zülfüqarlıya deyirəm ki, ay Zülfüqarlı, o 1 milyonu sən Mustafa Sandala verib, 2 saat orada yalandan 2 mahnı oxuyub, cəmaatın yanında tripaşlıq eləyib və qeyrətlilik eləyib, deyirsən ki, mənim oğlumun toyunda filan kəs gəlir, sən amma qazi atasının pulunu kəsirsən. Sən başqa kişi sayırsan özü. Bax, bunların hamısını oturub fikirləşəndə mən deyirəm ki, Azərbaycanda görəsən kişi təkcə puldur. Baxıram, görürəm ki, Azərbaycanda kimin pulu varsa ona kişi deyirlər. Amma pulu olmayan qeyrətli uşaqlarımız, namuslu uşaqlarımız əziyyət çəkir. Niyə, nədən örtərir? Bax, bu atanı, qazi atasını sizin nə ixtiyarınız var ki, neçə aylardır pulsuz qoyursunuz? Cənab Prezident hara baxır? Cənab Prezident, sən vaxt var idi bunları tutub içəriyə basmışdın. İndi nə oldu? Pulla gəldilər deyiminə əziz oldular. Ramiz Mehdiyevi vurdunuz, bunların yerinə zapasnoy variant gəldi. Yaxşı da zavod, fabrika açıb, sağ olsun. Heç olmasa sizin eləyə bilmədiyinizi o elədi. Amma Allahla danışın ki, niyə görə fəhlənin maaşı kəsilməlidir? Görüm, sizin o deputatlarınızın bir ay maaşı verilməsə, özlərini divara dırmaşdırarlar onlar. Bəs bu kasıb balalarına niyə görə siz fikirləşmirsiniz? Kasıb ailələri niyə fikirləşmirsiniz? Hələ utanmaz ona şöhrət orderidir, tərəqqi medalı da verirsiniz. Mən başa düşə bilmirəm. Axı bu fəhlələrin zəhməti bunların gözündən gəlsin. Onun oğlu gedib Səngərdə ölümlə üz-üzə dayananda bunun oğlu Porsche'də klas göstərirdi. Gedirdi, oğlu da vuruşuydu da. Onlar vuruşmur. Onlar sadəcə kasıbların qanını içir. Ayrı heç nə yoxdur. Ona görə də buradan qardaşımıza deyirəm ki, qardaşım, sənin haqqı yiyənin Allah burnundan ilim gətirsin. Sənin haqqı yiyənin heç xeyrini görməsin. Artıq nə deyə bilərəm ki? Allah millətimə kömək olsun. Mənim buradan müraciətim Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevədir. Cənab İlham Əliyev, mən işlədiyim müəssisə, özəl şirkət qanunsuz olaraq məni işdən çıxardıb. Deyəndə deyir ki, get arayışdan şikayət elə. Qanunları mən yazıram. Mən məhkəmələrə müraciət elədim. Loğman Zülfüqarlı məhkəmələrin ağzını yumdu. Hakimlər onun tərəfini saxladı. Baş prokurorluğa getdim. Baş prokurorluq da onu ilə bacarmadı. Baş prokurorluğa yazılı surətdə müraciət elədim. Məni çağırdılar. Ta 2 aydır ki, baş prokurorluqdan heç bir mənə məlumat gəlmir.